Qayıdaq biz Fərqaniyə. Fərqanənin süjetini izlədiniz. Fərqanə. O evdən baxdıq. Onsuz da orada da oradan da vəziyyət gərgində. Adam özü də ailə qurub. Ötürün mikrofonu hələlik. Adam özü də ailə qurub. Və sənə də yeganə adamlardan biridir. Yəni belə adamlar tək tük hallarda olur ki, alimentini də vaxtı-vaxtında ödəyir. Yəni kəsməyə yoxdur alimentini. Xeyr. Bundan sonra nə düşünəcəksən? Mən açıq deyim ki, bu işə qol qoya bilmirəm. Məni tanıyan tamaşaçı deyəcəm indi niyəsin. Tamaşaçılar bilir. Dünən də Yeni Sabahdan, digər saytlardan mənə zəng eləmişdilər, müsahibələr də vermişdim, yəqin çox ucuz gördünüz. Yəni, bu həssas yerimizdir. Yəni, ərini saymayan, ərinə hörmətsizlik eləyir. Dediyim kimi, sən orada çıxmışsan, mən sənə göstərə bilərəm. Bir-iki dəfə özündən çıxmışsan və bir növ yaxşı eləmişəm səni saymamışam deyirsən. Bəli, deyir. Xeyr, məlim. Gözləməlim, bir deyə gəlir. Var, verin. Son sözü deməmişdən aparırsınız da, biz ekspertlərə qulaq asır. Axırda sözü. Tamam. Belə olmalıdır. Qızım, mən sənə bir şey deyəcəm. Yəqin ki, qızım, sənə deyirəm, gəlinim eşit. Biz sizə söz deyirik, axşam minlərlə zəhk gəlir. Mən Fəridin üstündə bir az çox getdim. Faiqin. Mənim tərəfim Faiq oğlanlar nəyə başıma istəyən? Yüzlərlə zəhk gəlir ki, məllim, siz Dilara xanımın vəkilisiz düzsüz, amma Amilin vəkilisiz düz deyilsiz. Efrin vəkilisiz, xayiş edirəm, balansı qoruyun. Profesorlar yazır, məllim yoldaşlarımız yazır. Haqlısan, barışmaq istəyir özü bilər. Amma unutma, sən verilişin eksperti olmasaydın, haqlısan, tərəfin mövqeyini qoyursan. Amma verilişdə balansı gözləmək lazımdır. O da söz verərsiniz, ona da deyərəm. Qızım, Freydin bir sözü var idi, Zygmunt Freyd deyirdi ki, bir var hərəkət, bir var onun imitasiyası, yəni yamsılanması. Mən keçən dəfə xayiş elədim, indi bizim o, indi bəzən mən deyirəm, Amil bəy gülür. Bizim Tağı müəllim həm də ibadət eləyən adamdır da, mən tanıyandan namazın qılır, oruzun tutur. Ondan xayiş elədim ki, Peyğəmbərimizin sözünü gətsin, hədisin, o da dedi. Mən gözümünlə görməyəncə sənin əxlaqsız olmağa inanmıram. Amma əgər, bax, hamımız öz xayiş edirəm, gözlü yumun, öz ailəsi gətirin gözünün qabağına. Ərindən, bu ailəndə gördük, bu müasir şübetsik ailə deyil də, klasik köhnə fikirlərlə yaşayan bir ailədir. Gələndə bilirdin də ara gəlmişsən. Bu ailəyə demədən çıxırsan rayona. İşçi qrupu, müdürü, 10 kişini aparırsan evi və. İçində xanım var. Bu, olsun, qızım, düz başa düşər. Yalandan danışma demişəm, Allah var. Xanım, qulaq asla səbiriz yoxdur, yəbə mən. Sən bunu itiraf elədin, ne Fərqanə demin iş yoldaşlarından getdin, ərimə demədin. Getmişəm, məlim, orada bu deyil ki, iki kişi xeylanla getmişsən, düzdür. Burada qadın da olub. Xanım, qulaq asla görmə deyəm. Söhbət elə ondan getdim. Mənsiz getmişəm, mən bunu. Axı, o sənin yoldaşındır. Amir məlim, bir dəqiqə gözlə, mən bunu gedəndə, buna əvvəldən dalaşıb getmişəm. Anamın evində getmişəm. Adam qaynanıya zəng eləyər, qaynatıya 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 zəng eləyər. Qızım, qulaq asla, mən səndən xayiş edirəm. Bura gələnlər, hörmətli, bax, bu xalqın sevimli kanalıdır. Bəli. Neçə illərdir sizin xidmətinizdədir. Bu qapı hamınızın açıqdır. Amil müəllim olmayacaq, ilahi xanım olacaq. Aparızın da Allah eləsin, yüksəyə gedəsiniz, Amil müəllim. Gələndə, bax, birinci gəlirsinizsə, hər adam özündə, mən təşəkkür edirəm gəlirsə, hər adam cürət tapıb gələ bilmir. Gəlirsinizsə, bir də tənqidə açıq olun. Mən burada oturmuşamsa, hüquq elmləri namizədiyəm, üç nəvəm var, səndən ağıllıyam da biraz. Biraz, əstəvrullah. Qulaq as gör, nə deyirəm? Pis söz deyirəm, daşı vurarsan başıma. Yaxşı söz deyirəm, sağ ol deyərsən. Səbiriz yox, məhkəmələr də belədir. Hakim deyir, söz verəcəm, dı-dı-dı-dı. Xanım, siz alacaq meşəyə, gözləyin, bu qutarsın sonra. Dı-dı-dı-dı. O, milli mənəviyyatsızlıq, hörmətsizliyə keçir, o mənada. Tərbiyyatsizlik yaranır. Məhkəmə olsun, ya o milyon xalqın auditoriyası olsun. Biz səbir edin, sizə də baxırlar. Mən başqa şey deyirəm. Bir nəfər, intiqam əlmin postlarına girəm, bağışlasın. Həzrət Əliyə deyir ki, mən bir xanımla ortaya Quran qoyub yatsam bir gecə. Allah görsə ki, Quran qılınc var. Mən Allahın qınağından çıxa bilərəm mi? Deyir, çıxarsan xalqın qınağından çıxa bilmərsin. Cəmahatın qınağından qutara bilmərsin. Allah biləcək heç nə yoxdur. Sən 5 kişinin evi aparanda, İndi də lap pis. Ya olsun da, qardaş, əlbəttə. Deməyib, niyə deməyib, Amil müəllim? Ərindən küsüb, ona görə deməyib. Bu iki qat xatadır. Mən deyirsiniz ki, kişini alıb getmişsən. Bunun mənim yaşadığım bu 12 ilin içində bu evə gətirdiyi kişinin göz bağlanır. Göz bağlanır. Xeyr, müəllim.
Bu kaldı ki bunun atası. Ha bu kişi kaylağıdı dostun getirip eve. Sen de kişi kaylağıdı. Kadın getirip eve. Kadın iş yoldaşlarını getirip eve hanım. Ahırda boşanan da aktardı. 3 ayın içinde olup. 3 ayın içinde. Ben ne bunun konuşsun tanımamışam. Ne bunun. Benim onun gittiğin evinde bir kaynımın evi olup bir de işim olup. Şu. Bunun elinde egenem. Ben demirsiz ben pozum. Yaşı getirsin. Yok sana söz değil. Yok değil. Değil. Biz danışmırız. Değil. Biz deyirik ki aparmışsan rayona kendi iş yoldaşlarını. Ne olsun dalaşmışsan? Adam zenginliğe çay, yaş yoldaşından danışmıyor. Bu veriliş. Bir dakika, Tırgana, burada kimse terbiyesini ölsen meyyar bizde yoktu, bizim salahiyetimiz de yoktu. Bu sosyal verilişti. Müraciət eləmişsən, aparıcı, buradaki ekspertlerin, halkın rəyini nəzərə alaraq eləmiş. Qərar verir ki, siz o evə qayıda bilərsiniz, yox. Jürinin qabağında sual qoyurlar. Amil Bey, antlı cilasçılar var da, 2000-ci ildən bizdə də cinayət prosesual məcəlləsində var. Antlılar oturur, jüri onların karşısında sual koyur. Bu oğlan günahkardı yoksa yok, günahı ne kadar da yoksa yok, bırakmak olar yoksa yok. Birinci sual koyuldu ki, siz o eve köçürmek olar, o boyda veriliş getdi, baktı, çekti, geldi. Ba, bu otakta, bu ha. Evin içinde Fergana'nın oraya köçürülmesi mümkün kızım, değil. İndi kızım, dikkatle kulağı az. Yakin ki bugün, onun için çekilmeyin de Amin Bey. Fergana kulağı az. Bugün bəli. Yakin ki hesab edirəm, bu gedişatına sizin axırıncı... Müşkulluq eləməyəcək ki, ürəyində qalmasın. O yerə baxdı, sənin o bəzi, yenə deyirəm, ailədən icazəsiz hərəkətlərin bizə qənaətə gəlmək icazə verir ki, siz o evdə həyətdə müsahibə verirsiniz, qaynanazla bir-birinizi qətlə yetirməyə hazırsınız. Xeyr, qaynanam məni çıxardır evdən axı. Qaynanam məni çıxardır. O tərəfdən qonşular gəlirlər, qonşular. Qonşular da sizinə bir nəfər çıxıb demədi ki, bu gəlin yaxşı gəlinidir. Ona görə ki, müəllim, qurban sizə, dönənləri buradan gedəndə bizi ilə bir getməli idilər, düzdürmü? Bax, bunlar efirlə bir yerdə getməli idi. Mən durdum qapıda, bu dönənləri, çəkiliş gedən var. Kimin birinci, ikinci getməyə nə dəmi var? Bir dənə söz deyim. Mən ayrı şey deyirəm, and içirəm Allah'a. Mən deyirəm, 10 nəfər qonşu gəldi danışdı, onu da sizin əleyhizə danışdı. Siz deyirsiniz ki, mən anlayacağım. Mənə bir dənə söz verirəm. Mən əgənə o hərəkət deyim, hər şeyin cəmaatın qabağında deyil, o hərəkət deyil. Başta kişi vardı, çıxdı fikrin dedi, bunu öyrətmək olur. Amin müəllim, bir dəqiqə mənə söz verirdiniz. Fərqanə, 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 mən bir söz deyim, bir dəqiqə, bir söz deyim. Yenə də dediyim üstündəyəm, təbii ki, sənin də payın var. Müəyyən, qulaq az. Müəyyən bir şeylər var ki, başqasının əlinə düşsə, o efirində barbar bağıtırardı. Amma onu biz eləmirik. Söhbət yenə deyirəm, o hörmətsizlikdən ərini saymamaq və s. və ilaxır bir ailənin dağılmasında. Bəlkə də onlar sənə təqdim olmayıb, lazım olsa Lailə xanım təqdim eləyər. Qulaq az. Və o qədər qonşular çıxıb ora, bir 10-15 nəfər var idi, onların hamısının ailəsi var, heç kim risk eləyib sənə şəhər ata bilməz. Qulaq az. Biz məntiqlə yanaşırıq. Yenə də deyirəm, baxmayaraq bizə hörmətsizlik oldu onlar. Olmadı, səhvlik oldu. İndi oldu da, məsələm deyirəm. Yəni, məsələm, o demək deyildi mənim fikrimi dəyişim bu aliyyə qədər. Əsəbli, anam biraz əsəb olur. Bildim, tamam. O boyda qonşuların heç biri risk almaz. Ki, deyir, getdi, gəldi, əri yazıq yeməyi pişirirdi. Bəli, mən pişirirdi. Xeyr, xeyr, məlim, and içərəm ki, məlim, məlim. Yaxşı, sən o sübutlardan xəbərim var. Mənim sübutlardan xəbərim var. Mən deyirəm yenə də, bu milyon qarşısında yenə Quranı gətir. Mən əl basıram, mənim hələ hərəkətim olmayıb. Mənim səsimi saxlayın, mənim səsimi saxlayın. Şərdir bütün hamısı. Yani bəli, bəli. Canlı yayıma uyğun danışırım. Bu neçəniz dəfədir? Sən orada deyirsən ki, mən yəhsiz oldum, belə elədilər. Elə kəş ki, elə atan sağ olardı. Kəş ki, sənə nəzarət böyük olardı ki, başa salan olardı ki, evlənmirsən, ərin yemək pişirməsin. Uşağına bax, işləmə. Olmuyor, olmuyor, bəli. Olmuyor. Qulaq az. Bacın da boşanıb. Xeyr, mənə bacılarım boşanıb. Bir tək ailədə sən boşanmışsan. Qaynam, qaynam, qaynam. İki qaynım da boşanıb. İki qaynım.
Boşanı bu ayız ailesidir. Yok. Yeri gelende bunun kardeşi de boşanır. Kiçik kardeşi. Bir dakika danışma. Bir dakika ben danışan. Sen danışanı ben danışmadım. Bir dakika gözle. Başka mənada soruşmadım. Ya ihtiyac yoktu Kamil onların. Bunun kiçik kardeşi de boşanır. Bilirsen. Amin Məlim. Yani efirde demek istiyorum. Bir dakika. Yani ele ele ki bundan sonra ele ele ki hem bu adam da uşağını görsün. Verin mikrofon verin. Mən elə olsa görməyi qoymayacağım. Neyə görə? Bir dəqiqə söz deyərim də mən. Xanım, bir dəqiqə. Sizin ixtiyarınız yox deyə. Bir dəqiqə. Qardaş, bir dəqiqə. Mən bayaqdan dinləyirəm sizi. Efirə də baxdım, sujetə də baxdım. Çox üzr istəyirəm. Birinci Loğma müəllim onu qeyd elədi qaynananızla o danışıq tərziniz. Nə qədər də xanım. Qoyun danışaq da. Çox xahiş edirəm. Qaynananızla aranızda evlilik müddətinizdə nə qədər də mübahisəniz olsa belə, siz orada kəs səsini deyirsən, sən saxlamı deyirsən, nəsə belə bir söz deyir. Ən azından sizdən böyükdür, yəni böyük bir adamla biz danışanda, yəni düşmən olsa belə, yəni ən azından deyirik ki, üzr istəyirəm, sən məndən böyüksən, budur. Sizin danışıq tərziniz mənim heç xoşuma gəlmədi, buna bir virgül qoyuram. İkinci. Deyirsiniz ki, elə olsa mən icazə verməyəcəm, uşaq ona baxsın. Siz kimsiz? Mən verəcəm. Azərbaycan dövlətinin qanunu var. Bəli, var. Başa düşürükmü? Qanunlandı hər şey. Əgər boşanma olursa, fərq etmir. İstər ana, istər ata, hüququ var ki, o uşaqla görüşsün. Bəli, bizim ixtiyarımızda deyil ki, biz uşaqları bir alət kimi istifadə eləyək. Qarşı tərəfdən, bu istər kişilər bunu da eşitsin, istər qadınlar. Qarşı tərəfə hansısa münasibətimizə görə uşağı atasından və yaxud anasından eləyək. Bəli. Bu bizim ixtiyarımızda deyil. Qanun var, qanun necədirsə o cür olmalıdır. Bəli. Üçüncü, əgər yoldaşınız sizi qane etmirdisə bu illərlə, əgər sizə əzab verirdisə, əziyyət verirdisə, sizə psixoloji, fiziki, nə bilim də məsələn deyək, sizi qane etmirdisə, daha illər öncə boşanardınız. Bəli, bəli. Bilməmişəm mən belə şəratan, dəfələrcə mən... Nəyi bilməmişsiniz? Bilməmişəm mən üstümə dəftanlar attırdın. Məni dəfələrcə xanım, yəni siz bayaq bir kiçik də olsa qeyd elədiniz ki, yəni mən nəsə etmişəmsə də, yəni o da edib, acığı etmirik burada, ailə... Prinsipial bir, necə deyərlər, şey deyil. Mən etmişəm, o edib, indi mən deyəcəm. O nə bilim, belə edib, mən deyəcəm. Bizdə prinsip olmayıb. Siz dediniz, mən bütün sözləri qeydə alıram. Mən psixologam. Buyur, Vahid müəllim. Siz dediniz onu. Mən psixolog deyiləm, amma aktör olduğuma görə azdan çoxdan psixologiyadan xəbərim var, bəli. Xanım, biz nə xat düşmüşük o xanımın üstünə? O, atalarda gözəl bir söz var, dilsüdlə gələn sümühlə gedər. Çox güman ki, o evdə anasına da elə cavab qaytarıbdı. Ona görə də qaynanasına. Çox səhv eləyirsiniz, mənim. Çox səhv eləyirsiniz. Valla çox səhv eləyirsiniz. Lazım döyür, Allah qarşısında. Lazım döyür, bizə dəqiqə. Eşitməyi bacar xanım. Uşaq sizin yanınız, məndən olsa, mən uşağı sizdən alardım. Çünki uşaq sizdən bir valideyn kimi heç də götürə bilməyəcək. Yəni, baxın, bir məqamı deyək, baxın, ikinci deyəcəksiniz. İndi bir anlıq, sən bayaqdan sevinirsən ki, biz onun üstünə düşmüşük, onu söyləyirik. Ay ki, sənin ailən dağılır, görsən nəyə sevinirsən? Amma bir məqamı deyək ki, əgər bir dəqiqə Fərqanə, necə? Dağılıb da bu ailə də qorub, ikinci dəfədə... Qorubdaydı, qorub, azıqa verirsiniz, qorubdaydı, bir məqamı qeyd edin, bir dəqiqə bağlayıb Fərqanənin səsini. Bir dəqiqə, bu adam uşaq tələb eləsəydi, bu şəhəri atırsa, məsələn ki, məni saymadı, hörmətsizlik elədi, uşağı tələbini qoyardı ortaya, o adam uşağını da tələbini qoymur. Davam edəcək...